Azersel şirkəti bu gün Qafqaz Universitetində tələbə və məzunlar üçün keçirilən əmək yarmarkasında iştirak edib. Yarmarkanın açılış mərasimində şirkətin korporativ inkişaf şöbəsinin rəhbəri Ülvi Həsənzadə çıxış edərək Azersel şirkətinin bu yarmarkada gənclər üçün təqdim elədiyi geniş karyera imkanları haqqında danışıb. Bu tələbələrə çox yardımcı olacaq ki, ümumiyyətlə Azərbaycanlıda iş prosesi necə keçir, sənədləri necə yazmaq, necə qəbul olunur. Ümumiyyətlə bu bütün işə qəbul olan prosesi ilə yaxından tanış ola biləcəklər və onların işləri daha rahatlaşacaq. Azəlsilin işə qəbul üzrə nümayəndələri yarmarka boyu iştirakçıları maraqlandıran suallara cavablandırıblar. Beş ilə yaxındır ki, istedadlı gənclərin işlə təmin olunması istiqamətində müxtəlif proqramlar həyata keçirən Azəlsil şirkətinin hazırda tələbələr üçün yay təcrübə və təqaüd proqramları fəaliyyət göstərir. Bundan əlavə şirkətdə karyera günləri keçirilir. İşə qəbul prosesi ilə daha yaxından tanış olma imkanı yaradılır.